O mənim sevincim, həm kədərimdir. Onunla ağladım, onunla güldüm. Gecə zülmətimdir, nur səhərimdir. Onu mən qəlbimin hakimi bildim. Gedirdi, qoşulub, onunla bahəm. Üzümdən təbəssüm, gülüş də getdi. Etmədi çarəli dərdimə məlhəm. Ümidlər sonuncu görüşdə getdi. Qorxduğum tənhalıq həm də gözəlmiş. Mən nədən qorxmuşam, Rəbbim də təkdir. Həsrət də, hicran da, qəm də gözəlmiş. Sən demə tənhalıq mənə gərəkdir. İllərim, aylarım sona çatanda, İllərim, aylarım sona çatanda, bilirəm köməyimə çatmayacaq yar. Şair məzarında, tənha yatanda, yazdığı şeirlər qalar yadigar, yazdığı şeirlər qalar yadigar.